1 oktyabr Beynəlxalq Yaşıllar Günü Marneolidə də qeyd olundu. Gürcüstan könüllüləri və Marneoli icra hakimiyyətinin təşkilatçılığı ilə aksiya keçirildi. Belə ki, gənclər əllərində şirniyyat və ürək sözləri yazılmış rəngli vərəqlərlə Rustaveli küçəsində yürüş keçirdilər. Yolda onlara rast gələn yaşlılara sarılaraq bayramlarını təbrik elədilər. Xatırladaq ki, 1992-ci ildə BMT-nin baş məclisi oktyabrın 1-ni Yaşlılar Günü kimi qeyd edib. Ölkəmizdə isə bu gün Gürcüstan prezidentinin sərəncamı ilə 2003-cü ildən qeyd olunur. Bugün oktyabrın 1-i Yaşlılar Günüdür. Ölkəmizdə 2003-cü ildən qeyd olunur. Gənclərin təşəbbüsü ilə kiçik hədiyyələr hazırladıq. Yürüş zamanı bu günün səbəbkarlarını təbrik edəcəyik. İcra hakimiyyətinə təklif elədim ki, bu gün münasibətilə yaşlıları sevindirək. İndi Rustaveli küçəsində qarşımıza çıxan yaşlılara sarılaraq onların bayramını təbrik edirik. Mən deyirəm, canınız sağ olsun, o ki, biz qocaları qeyd edirsinizsə də canınız sağ olsun, uzun ömür arzulayıram.